Amnesty International Təşkilatı Müsavat Partiyasının özü Tofiq Yaqublu'nun dərhal və qeyd şərtsiz azadlığa bırakılmasını tələb edir. Human Rights Watch Beynəlxalq İnsan Hüquqları Təşkilatı da Azərbaycanda Tofiq Yaqublu'nun həbsini kəskin şəkildə pisləyib. Qurumun bəyanatında deyilir ki, Yaqublu hökuməti tənqid etdiyinə görə uydurma xuliqanlıq ittihamı ilə həbs olunub. Yaqublu'nun qızı Nigar Həzinin məlumatına görə atası 2 gündür 3 saylı istintaq təcridxanasındadır. Ancaq hələ də ailəsi ilə əlaqə saxlamayıb. Bu cinayət tamamilə qondarma, əsassız, uydurma bir cinayətçidir. Bu sadəcə Tofiq Yaqublu'nun çıxışlarını və hakimiyyət tənqidi statuslarını dayandırmaq üçün, onun yazılarına əngəl olmaq üçün bu uydurulmuş bir cinayət işidir. Sözsüz ki, biz bu işin axına qədər gedəcəyik. Bəli, Azərbaycan məhkəmələrində heç bir ədalət gözləmirik. Ancaq bütün prosedurları keçib Avropa məhkəməsinə qədər gedəcəyik. Palmali Şirkətlər Qrupunun rəsmisi Fidan Quliyeva bildirib ki, Türkiyə Məhkəməsinin qərarı ilə barəsində həbs qərarı verilən iş adamı Mübariz Mənsimov artıq 10 gündür ki, aclıq aksiyasını davam etdirir. Vəkillərin verdiyi məlumata görə bu səbəbdən səhhəti ağır durumda, özü isə halsız vəziyyətdədir. Nazirlər Kabineti yanında operativ qərargahın məlumatına görə ölkədə koronavirusa 6 yeni yoluxma olub, bir nəfər virus daşıyıcısı isə vəfat edib. Hazırda Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən 81 aktiv koronavirus xəstəsi həkim nəzarəti altındadır. Onlardan 3 nəfərinin vəziyyəti ağır, 5-inin isə orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Koronavirusla mübarizəyə dəstək fonduna verilən vəsaitlərin siyahısı açıqlanıb. Siyahıda sadə vətəndaşlarla yanaşı ölkənin bütün idarələrinin adı və verdiyi məbləğ göstərilir. Martın 19-da Prezident İlham Əliyevin fərmanı ilə yaradılan fonda ölkə başçısı və xanımı bir illik əmək haqlarını bağışlayıb. Sosial şəbəkələrdə isə fonda ayrılan pulların insanlardan zorla alınması ilə bağlı məlumatlar yayılıb. Bildirilir ki, tibb işçilərin bir aylıq maaşlarının bir hissəsi də fond üçün nəzərdə tutulub. Bu da onların narazılığına səbəb olub. İranda son sutka ərzində 2206 yeni koronavirusa yoluxma halı aşkarlanıb. Bunu ölkənin Səhiyyə Nazirinin müşaviri Əl-Rıza Vahabzadə məlumat verib. O, İranda yoluxma hallarının ümumi sayının 27.017 nəfərə çatdığını bildirib. Nazir müşaviri həmçinin son gün ərzində 143 nəfərin virustan öldüyünü də əlavə edib. Onun sözlərinə görə yoluxanlardan 9.625 nəfər sağalıb, ölənlərin sayı isə 2077-yə çatıb. Gürcüstanda isə bugün daha 3 nəfər virusa yoluxub. Trendin məlumatına görə, ölkədə virusa yoluxanların sayı 73 nəfərə çatıb. Onlardan 9 nəfər stasionar nəzarətdədir. Koronavirus epidemiyası ilə əlaqədar Gürcüstanda aprelin 21-nədək fövqəladə rejim qüvvədədir.